bu gənc yaşda, yəni bizim torpaqlarımızı düşmən tapdağından azad etmək bizə nəsib oldu. Yəni biz bununla fəxr edirik. Ehram Rəşidov Qaxda dünyaya göz açıb, hələ uşaq yaşlarından hərbiçi olmağı və torpaqlarımızı erməni işğalından azad etməyi arzulayıb. Bədən tərbiyəsi və idman akademiyasını bitirdikdən sonra arzularının ardınca gedib. 2017-ci ildə Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində ehtiyat zabit hazırlığı kursunu müvəffəqiyyətlə başa vurub və leytinant hərbi rütbəsini alıb. En saylı hərbi hissədə baş leytinant kimi xidmət edən Ehram Rəşidov sentyabrın 27-sində Azərbaycan torpaqlarının düşməndən azad edilməsi əməliyyatlarına qatılıb. Füzuli, Cəbrayıl, Şuşa istiqamətində gedən döyüşlərdə fəal iştirak edib. İlk döyüşümüzü Füzuli istiqamətlərində başlamışıq və ilk gündən düşmən postlarını ələ keçirərək, orada olan düşmənin canlı qüvvəsini məhv etmişik, postlarını ələ keçirmişik. Düşmən silahlarını götürmüşük və özümüzdən qənimət kimi onlardan istifadə etmişik. Füzuli rayonunun Qarğabazar, Gecəgözlü, Ələsgərli, Kürdlər kəndini düşmən tapdağından azad etmişik. 25 yaşlı Ehram işğalçıya qarşı qəhrəmancasına vuruşub. O, digər cəhbə yoldaşları ilə birgə igidlik göstərib, bir əlində silah, digər əlində isə yaralı əsgər yoldaşlarını daşıyıb. Deyir ki, biz döyüş meydanında düşmən gülləsindən qorxmurduq, əksinə şəhidlik zirvəsinə yüksəlməyi özümüzə şərəf bilirdik. Biz ard-arda torpaqları azad etdikcə, onların kəndlərini götürdükcə, əsgərlərdə daha doğru yüksəkliyi yaranırdı. Yəni bir an geriyə çəkilmək və ya qaçmaq, yəni bu haqda heç kim heç nə fikirləşmirdi. Düşmən üstünə üzərinə hücuma keçdikcə onlar demək olar ki, hər bir şeylərini qoyub qaçırdılar. Yəni demək olar ki, onlar bizdən yəni qorxurdular. Və düşmənin İlandaq istiqaməti çox yüksək bir nöqtəsi var idi. Orada onların generalları, komanda müşahidə məntəqələri idi. Onların orada yüksək rütbəli zabitləri, generalları oturmuşdu. Biz həmin nöqtəni ələ keçirdik və demək olar ki, onları məhv etdik. Ehram Rəşidov düz 39 gün torpaqlarımızın düşmən tapdağından azad olunmasında şücaət göstərib. Müharibənin bitməsinə 5 gün qalmış, Şuşa uğrunda döyüşlərdə başından və ayağından ağır yaralanıb. Buna baxmayaraq silahı əlindən yerə qoymayıb, huşunu itirənə qədər döyüşüb. Sonra cəhbə yoldaşlarının çiynində hospitala çatdırılıb. Demək olar ki, Şuşaya çatmağa 500 metr məsafə qalmışdı. Əsgərlərimiz də həmin istiqamətə getməmişdən qabaq onların da arzusu idi ki, yəni Şuşanı görsünlər. Mən də bir komandir kimi onlara söz verdim ki, inşallah yəni gedib həmin nöqtəyə çatacaq və ondan sonra da qalan torpaqlarımızı da düşmən tapdağından azad edəcəyik. Müəyyən bir nöqtəyə gəldik, çatdıq. Düşmənin həmin ərazini kəşf etdim. Heç bir müşahidə yox idi. Sadəcə düşmənin kiçik bir qrup tərəfindən düşmən artilleriyasının atışına məruz qaldıq. Və orada ayağımdan və başımdan yaralandım. Ehram hərbiçi ailəsində böyüyüb. Atası Rüfət Rəşidov ehtiyatda olan mayordur. Oğlunun vətən müharibəsində fəal iştirakından qürur hissi duyur. Anası isə övladının həm də böyük ürək sahibi olmasından ağız dolusu danışır. Deyir ki, oğlu onu nigaran qoymamaqdan ötürü müharibəyə getdiyini gizlədib. İndi ana igid övladı ilə fəxr edir. Ayın 27-si Ehram durdu səhər tezdəndən. Çıxdı, getdi, heç mənə də heç nə demədi, yəni ki, müharibəyə gedirəm də. Heç nə, sorumdan, yoldaşımdan eşitdim ki, Ehram müharibəyə gedib. Mən də öz övladımdan qürur duydum, yəni ki, uşağım qorxmadan mərdcəsinə, bu cəbhə bölgəsinə müharibəyə bizim torpaqlarımızı azad eləməyə getdi. Mən oğlumdan fəxr edirəm. Elnarə Rəşidovanın ən böyük arzusu oğlunun tezliklə sağalıb ayağa qalxması və ömrü boyu vətənin keşiyində durmasıdır. Vəfa Şəhlayı, Ülviyə Sabirqızı, Vüsal Ələkbərov, CBC.